Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi Bakı şəhərində yeniyetmə qızının ana olması ilə bağlı məlumatlara münasibət bildirib. Dövlət Komitəsinin mətbuat katibi Teymur Mərdanoğlu bildirib ki, 13 yaşlı qızın ana olması ilə bağlı məlumat araşdırılır. Onun sözlərinə görə, hadisə ilə bağlı aidiyyatı qurumlarla birlikdə araşdırmalara başlanılıb, fakt öz təsdiqini tapacağı təqdirdə məsələyə hüquqi qiymət veriləcək. Tibbi ərazi bölmələrini idarə etmə birliyi də 13 yaşlı qızın ana olması ilə bağlı açıqlama verib. Qurumdan bildirilib ki, ötən gün saat 13:30 radələrində Sabunçu rayonunda ev şəraitində doğuş hadisəsinin baş verməsi ilə bağlı Bakı şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasına çağırış daxil olub. Təcili tibbi yardım briqadası tərəfindən 2009-cu il təvəllüdlü anaya doğuş sonrası ağırlaşmanı qarşısını almaq məqsədi ilə ilkin tibbi yardım göstərilib, daha sonra təcili tibbi yardım avtomobili vasitəsilə yeni doğulmuş oğlan uşağı və zahı qadın təbbin elmi tədqiqat, mamalıq və ginekologiya institutuna təxliyə olunub. Hazırda ana və uşağın vəziyyəti stabildir. Tibb müəssisəsində müalicələr davam etdirilir. Uşağın çəkisi 3 kg 600 qramdır. Eyni zamanda onu da qeyd edim ki, məsələ ilə bağlı hüquq mühafizə orqanlarına məlumat verilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Baku TV-yə verilən məlumata görə, hazırda Sabunçu rayon polis idarəsində və Sabunçu rayon prokurorluğunda faktla bağlı araşdırma aparılır. Prosessual tədbirlər yerinə yetirilir.